1 qram. Bəli, bu maddənin yalnız 1 qramı belə 1 milyon insanı həlak edə bilər. Bu maddənin adı botulimon toksindir. Yəni botoks. Üzdəki qırışları aradan qaldırmaq üçün istifadə edilən o məşhur botoks maddəsi dünyada bilinən ən zəhərli maddədir. Bu, Dünya Səhiyyə Birliyinin rəsmi qərarıdır. Bu toksin sinir sisteminə hücum edir. Əzələ iflicinə, nəfəs dayanmasına və sonda insanın ölməsinə gətirib çıxarır. Siyaniddən 2 milyon dəfə güclüdür. Bəs necə olur ki, tibbi vasitə kimi istifadə olunur? Çünki hər şeyi miqdar həllidir. Botoks xroniki miqren, əzələ spazmı, həddən artıq tərləmə, boyun distoniyası, göz spazmı və sidik kisəsi pozğunluqlarının müalicəsində işlədilir. Botoksun tibbi dozası o qədər kiçikdir ki, adi tərəzi ilə ölçmək mümkün deyil. Üz qırışları üçün işlədilən miqdar cəmi 200-1 nanoqramdır. Nanoqram nədir? 1 qramın milyardda biridir. Bir insanı həlak etmək üçünsə cəmi 150 nanoqram kifayətdir. Tibbi doza isə bundan 30 dəfə azdır. Yəni, həkim hər inyeksiyada ölümcül dozanın 30-da birini işlədir. Dəqiqlik olmasa təhlükəlidir. Düzgün istifadəsi həyat xilas edir.